Hər gün salamlayıram, əziz abituriyentlər, xoş gördük sizi. Deməli, mən bugün bu videoda sizlər üçün indiyə qədər düşən sualları izah edəcəm. Yəni, burada seçdiyim suallar trigonometriyadan indiyə kimi, yəni son, əsasən də son 4-5 il ərzində blok imtahanında düşmüş suallardır, onun izahlarını verəcəm. Bir də əziz şəkildə, bizim sınaq və sürət qruplarımız başlayıb, 1-2 dəstə başlamışıq ikinci cəhd imtahanı üçün, buyurub qoşula bilərsiniz. Kim nəticəsini artırmaq istəyirsə, buyurub qoşula bilər. Çünki biz bu qrupda seçmə, yəni toplardan seçib xüsusi suallar işləyirik. Yəni, sırf ki, imtahana düşə bilən vaxtda onları təkrarlamaq üçün. İndiyə kimi imtahanlarda düşmüş suallar, yəni indiyə kimi, məsələn, trigonometriyadan nələr düşüb, inteqrallar nələr düşüb, törəmədən nələr düşüb, bu cür hamısını işləyəcəyik. Blok sınaq kitabından suallar işləyirik, bir də xüsusi seçmə suallar işləyirik. Təbii ki, bunların hamısını edənlər nəticəsini 100% artıracaqdır. Kim qoşulmaq istəsə, buradakı nömrə ilə bu nömrə yazsın, qiymət münasibdir, buyurub qoşulsun və gəlib nəticəsini artırsın. Yəni, təbii ki, bu bir ay gecə gündüz çalışsanız, nəticənizi həqiqətən də artıra bilərsiniz. Təbii ki, bu sistemdən işləsəniz. İndi keçək sualın izahına. Deməli, əziz şəkildə, burada məsələ nədir? Bu düsturdur. Yəni, düsturdur ki, arksinus alfa plus arkkosinus alfa düstura görə bizə nəyi verir? Pi bölü 2-ni verir. Onda bu da oldu. Sinus, pi bölü 2-nin üstə pi gələndə 2-də 3-pi. Çıx arkkosinus, 3-də 2. Bu da 2-də 3-də ad dəyişir. 270-dir axı, 2-də 3 buradadır. 270. 2-də 3-dən də nə isə çıxanda 3-cü rübə düşür, mənfi olur. Özü də ad da dəyişir. Olur mənfi kosinus, arkkosinus 3-də 2. Bu da bizə 3-də 2-ni verir, amma qabağındakı mənfiyə görə olur. Mənfi 3-də 2. Söv, qutardı, getdi. Burada aziz şagirdlər. Deməli, burada məsələ nədir? Burada diqqətli olmaq lazımdır. Çox diqqətli olmaq lazımdır. Çünki tangens x, sinus x bölünsün cosinus x-dir. Vurulsun cosinus x, plus. Kotangens də cosinus x bölünsün sinus x deməkdir. Vurulsun sinus x. Burada cosinuslar ixtisar gedir, sinuslar ixtisar gedir. Yerdə qalır sinus x plus. Kosinus x bərabərdir nəyə? 1-ə. İndi bu tənliyi həll eləmək üçün gəlin hər tərəfi 2-də kökəyə vuraq. Yadda saxlayın ki, əmsalları 1 olanda 2-də kökəyə vurmaq daha yaxşıdır. Köməkçi bucaq daxil etmək üsuludur. Onda burada buna kosinus 45, buna da sinus 45 desəm, gör nə vəziyyətə düşdü. Oldu sinus alfa kosinus beta plus kosinus alfa sinus beta. Bu da sinus alfa plus betanın düsturudur. X plus pi böl 4. İndi x plus pi böl 4 də nəyi verir bizə? 2 kök 2 böl 2 də sinus nəyi alır? Mənfi 1 üstü k. Mənfi 1 üstü k. Pi böl 4 plus pi k. Onda x-i də tapanda mənfi 1 üstü k. Pi böl 4 çıx pi böl 4 plus pi k. Bu şəkildə. İndi baxaq. İndi baxaq, görə hər şeyi düz yazdıq mı? Deyir ki, tənliyini həll edin. Bu bizim cavabımız. Burada k-ya qiymətlər versək, nə alacaq? K-ya qiymətlər. Məsələn, k-ya görə bir dənə qiymət verək, yoxlayaq. K-ya 0 versək, k-ya 0 verəndə bu x də 0 eləyir. İndi diqqətli olun. K-ya 0 verdi burada, k-ya 0 verdi, x də elədi 0-da. Çünki mənfi 1-sə 0, 1 deməkdir. Olur pi böl 4, çıx pi böl 4, 0-dır, bu da 0-dır. Amma x-in yerə 0 qoya bilməli, niyə görə? X-in yerə 0 qoysaq, axı burada kotangensin məxrəcində sinus var, axı bunu 0-a çevirir, deməli olmaz. K-ya 1 versəm görə nə olacaq? K-ya 1 versəm, mənfi 1 üstü 1, mənfi 1, mənfi pi böl 4, mənfi pi böl 4, mənfi 90, üstə də 180 gələndə eləyir pi böl 2. Axı, pi böl 2-ni də ala bilməz. Çünki pi böl 2 90 dərəcədə bu dəfə kosinus 0-dır. Deməli, heç birini ala bilmir hələ ki. K-ya 2 verəndə görə nə olur? K-ya 2 verəndə mənfi 1-in kvadratı müsbət 1. Pi böl 4 çıxı pi böl 0-a getdi. K-ya da 2 verdim, 2 pi oldu. 2 pi-də də sinus 0 olur. Olmaz. Bir dənə də 3 verək. K-ya 3 verəndə mənfi 1 üstü 3, mənfi 1 olur. Deməli, 3 pi çıxılsın, pi böl 2-də, o da 2-də 5 pi. Bu da yenə pi böl 2-dir. Bu da ödəmir, kosinus 0 olur.
Deməli, həlli yoxdur da. Yəni, burada biz cavabı tapandan sonra qiymətlər verəndə, yəni bir dəfə sinus 0 olur, bir dəfə kosinus, yəni məxrəc 0 olduğuna görə həlli yoxdur. Burada. Dövr tapanda neynirdi ki? Sinusun dövrü nədir? Demişdi ki, tək dərəcə olduğuna görə 2pi bölünsün, x-in əmsalına bölürsün. Özdə moduluna bölürsün x-in əmsalını. 7 qalxı yuxarı 14pi olur. Digər tərəfdən də 2pi bölünsün, x-in əmsalının moduluna. Bu da 3 qalxır 6pi olur. Onda əkop tapırsan, əkop 14pi ilə 6pi ilə əkobu. 14pi ilə 6pi ilə əkobu da nə olacaq? 14 ilə 6-nın əkobu 14 2 vur 7-dir. 6 da 2 vur 3-dür. 14 vur 3 42 pi eləyəcək də. 42 pi. Su. Burada əziz şagirdlər. Deməli sinus 2 x-in açılışı 2 sinus x kosinus x-dir. Tangens x-in də açılışı sinus x böl kosinus x-dir. 3 sinus x. Deməli məsələ nədir? Məsələ nədir? Kosinus x tarixsel getdi. Qaldı 2 sinus kvadrat x. Bu 3 sinus x-i də bu yana ataq. Plus 1 bərabər 0. Buradan sinus x-ə bir dənə t desək, keçən gün qəbulda buna bənzər sual düşmüşdü. T ilə əvəzləmə sualı. Olacaq 2t kvadrat minus 3t plus 1 bərabər 0. Diskriminant olacaq 9 minus 8 bərabər 1. T1 bərabər mənfi 1 minus kökətdədir. Böl 2a. Bu da eləyir 2-də 1. T2 də bərabərdir. 3 plus 1 böl 4. Bu da 1. İndi sinus x burada. Sinus x burada. Bir dəfə bərabər olur 1-ə. Bir dəfə də bərabər olur 2-də 1-ə. İndi burada məsələ var. Ha, bax diqqətli ol. Sinus 1 ola bilməz. Biz niyə görə? Sinus 1 olan kimi. Sinus 1 olan kimi. Kosinus 0 olur. Məxrəc 0 olur. Fikir verdi. Sinus 1 olan kimi kosinus 0 olur. Onda deməli məxrəc 0 ola bilməz axı. Deməli sinusu 1 həll edə bilməzsən. 2-də 1-i həll edirsən. 2-də 1-də də mənfi 1 üstü k. Pi bölü 6 plus pi k. Su. Bax orada diqqətli olmaq lazımdır. Diqqətli olmaq lazımdır. Burada 8 sinus 8 alfa hələ ki qalsın. Aşağıda kvadratlar fərqi düsturuna görə kosinus kvadrat 2 alfa çıx sinus kvadrat 2 alfa. Kosinus kvadrat 2 alfa plus sinus kvadrat 2 alfa. Onda cəm 1 eləyir əsas triqonometriyə. Bu fərq də bizə nəyi verir? Fərq kosinus kvadrat çıx sinus kvadrat kosinus 4 alfa. Yəni 2 alfa, 2-nin 2 alfa, 4 alfa. Burada da sinus 8 alfanın 2 qat arqument düsturu 2 sinus 4 alfa kosinus 4 alfa. Kosinus 4 alfalar getdi. 4 2-nin 8 sinus 4 alfa. 8 sinus 4 alfa. Burada biz nə edəcəm bunu? 2 kosinus kvadrat 2x-də bunu belə parçalayıram. Kosinus kvadrat 2x plus kosinus kvadrat 2x kimi yazıram. Parçaladım. Onda bu cəm 1 eləyir. Yerdə qaldı kosinus kvadrat 2x bərabərdir. 4-də 7-dən 1 çıxanda 4-də 3. Bunu dərəcəni aşağı salanda 1 plus kosinus 4x bölü 2 bərabərdir 4-də 3. 2 ilə 4 gedir, 2 qalır. Kosinus 4x də bərabər 2-də 3-dən 1 çıxanda 2-də 1. 4x də bərabərdir plus minus pi bölünsün 3 plus 2 pi k. X də bərabərdir. Hər tərəfi 4-ə böləndə plus minus pi bölü 12 plus pi bölü 2. Pi k bölü 2. Yox, plus minus pi bölü 12 plus pi k bölü 2. Burada əziz şagirdlər. Bax, tangens kvadrat 2x-dir. Bu əsas triqonometrik eynilik var. 1 plus tangens kvadrat 2x nə deməkdir? 1 bölünsün kosinus kvadrat 2x-dir. Onda buradakı 1 böl kosinus kvadrat 2x-in yerinə 1 plus tangens kvadrat 2x yazıram. Su. Onda bununla bu getdi. Tangens x bir yana keçir. Olur. Tangens 2x bərabərdir 1-ə. Tangens də 1-i harda alır? Pi böl 4 plus pi k da alır. X də bərabər pi böl 8 plus pi k bölü 2. Su. Pi böl 8 plus pi k bölü 2. Burada. Bu aydın məsələdir.
Kosinus kvadrat plus sinus kvadrat 1 deməkdir. Onda kosinus 1-i də alırdı 2 pi-k-da. X də bərabərdir pi-k. Burada bax, məsələn, birinci sualda 2 sinus alfa plus 3-dür. Bunun ən kiçik ən böyük qiymətini tapanda, ən kiçik qiymətini tapanda 1 verəcəm. Sinusa 1 versəm 2 1 2 plus 3 5. Ən kiçik qiyməti oldu 5. Ən kiçik yox. Ən böyük qiyməti oldu 5. Ən kiçik qiyməti isə oldu mənfi 1 verəcəm. Mənfi 2 plus 3 1 elədi. Ən kiçiklə ən böyüyünün cəmi 6 elədi. 1-ə c uyğun gəlir. Fərqi də yoxdur burada. 2-də 4 kosinus kvadrat alfa çıx 1. Kvadratın ən böyük qiyməti 1-dir. 4 1-in 4 çıx 1 3 eləyir. Kvadratın ən kiçik qiyməti 0-dır. 4 0-ın 0 çıx 1 mənfi 1. Onda 3 mənfi 1 cəmi 2 eləyir. B variantı. Şurada. 3-də də yazıb y bərabər 7 sinus kub alfa plus 2. Bu zamanda ən böyük qiyməti 1 verəcəm. 7 plus 2 9 eləyir. Ən kiçik qiyməti isə mənfi 1 verəcəm. 7, mənfi, mənfi 5. Cəmi 4 eləyir A-dı. Fərqi də 14-dür D variantıdır. Bu şəkildə. Burada da bax, biz burada buna elə bil alfa buna beta kimi baxsaq, sinus alfa plus sinus betanın düsturu ilə açacağım. O da 2 sinus alfa plus beta bölü 2. Bunları cəmləyəndə 60 bölü 2 30 eləyir. 2 sinus alfa plus beta bölü 2 kosinus alfa minus beta bölü 2. Alfa minus beta bölü 2 çıxanda gör nə olacaq. X-dən x-i mənfi x-i çıxanda 2x-dir bölü 2x-dir. 35-dən 25 çıxanda 10 bölü 2 5-dir. Sinus 30-da 2 dəbə. Bu da sinus 30 yenə 2 dəbirdir. 2-ni 2 dəbirə vuranda 1 eləyir. Oldu kosinus x plus 5 çıx 2 dəbir. Bizdən də ifadənin ən böyük qiymətini soruşur. Kosinusun ən böyük qiyməti 1-dir. 1-dən də 2 dəbir çıxanda 2 dəbir, yəni 0,5. Bax belə əziz şagirdlər. Deməli əziz şagirdlər, bu cür videolar necə izlənir, baxacam. Ehtiyac varsa tez-tez çəkəcəm bunlardan. İndi çalışacam bir sınaq izahı da çəkim sizlər üçün və seçmə sualları da göndərim. Maksimum şəkildə dəstək olmağa çalışacam. Bir də dediyim kimi, istəyərsiniz bizim sınaq qruplarımıza qoşularaq çoxluca sınaq işləyərsiniz və yaxud da sürət qrupuna qoşularaq həm bu qədər aşağıdakı yazdıqlarımı işləyərsiniz, bir də sınaqlar işləyərsiniz. Qiymətlərdə münasibdir. Bu nömrəyə yaza bilərsiniz kim nəticəsini artırmaq istəyirsə. Kanala abunə olub, rəy yazmağı unutmayın. Sağ olun, salamat qalın, əziz şagirdlər.